Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Bu ay 4 gün ardıcıl qeyri-iş günüdür. Milli Az xəbər verir ki, cari ilin noyabr ayının 8-i ölkəmizdə Azərbaycan Respublikasının zəfər günü, noyabrın 9-unda isə Azərbaycan Respublikasının dövlət bayrağı günü kimi qeyd edilib. Qeyd edək ki, noyabrın 6 və 7-si tarixləri həftə sonuna, 8 və 9 tarixləri isə bayram günü kimi qeyd edildiyindən həftənin 4 günü ardıcıl olaraq qeyri-iş günü olacaq. Belə ki, noyabr ayındakı digər şənbə bazar günləri nəzərə alınmaqla ümumilikdə 10 gün qeyri-iş günü olacaq. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.